Ana ürəyim, körpəmi görə bilərəm mi, dedi yeni ana. Körpə ananın qucağına verildi. Ana körpəsinin kiçik üzünə heyranlıqla baxırdığına birdən təəccübdən sanki nitki tutuldu. Ananın və körpəsini seyr edən həkim sürətlə arxasını döndü və şüşədən baxmağa başladı. Körpənin qulaqları yox idi. Müayinələrdə körpənin eşitmə bacarığının təsirlənmədiyi, yalnız görünüşü pozan bir qulaq məhrumluğu olduğu aydın oldu. Aradan illər keçdi. Uşaq böyüdü və məktəbə başladı. Bir gün məktəb dönüşü evə qaçaraq gəldi və özünü anasının qollarına atdı. İçqırırdı. Bu onun yaşadığı ilk böyük xəyal qırıqlığıydı. Ağlayaraq, böyük bir uşaq mənə cayib dedi. Kiçik uşaq bu qədərsizliyə böyüdü. Yoldaşları tərəfindən sevilirdi. Olduqca da müvəqqiyyətli bir şagird idi. Sinif başçısı belə ola bilərdi, əgər insanların arasına qarışmış olsaydı. Anası hər vaxt ona gənc insanların arasına qarış deyib, ancaq eyni zamanda ürəyində dərin bir ağrıma, şəfqət hissedir. Cavanın atası ailə həkimi ilə oğlunun problemi ilə əlaqədar görüşdü. Heç bir şey edilə bilməzmi, deyə soruşdu həkim. Əgər bir cüt qulaq tapıla bilsə, orqan nəqli edilə bilər, dedi. Beləcə gənc bir adam qulaqdan fəda edəcək bir axtarılmağa başladı. 2 il keçdi, bir gün atası, xəstəxanaya gedirsən, oğlum, anam və mən sənə qulaqlarını verəcək birini tapdım. Ancaq unutma, bu bir sir, dedi. Əməliyyat çox müvəqqiyyətli keçdi və sanki yeni bir insan yaradıldı. Yeni görünüşü ilə psixologiyası da düzələn gənc məktəbdə və ictimai həyatında böyük müvəqqiyyətlər əldə etdi. Daha sonra evləndi və diplomat oldu. İllər keçdi, bildi atasından soruşdu. Bilmək məcburiyyətindəyəm, mənə bu qədər yaxşılıq edən adam kim? Mən o insan ki, heç bir şey edə bilmədim. Bir şey edə biləcəyini sanmıram, dedi atası. Lakin razılaşma qəti, bu anda öyrənə bilməzsən, hələ vaxtı deyil. Bu dərin sir illər boyunca gizləndi. Ancaq bu sirin bir gün ortaya çıxma zamanı gəldi. Həyatının ən qaranlıq günlərindən birində anasının cənazəsi başında atası ilə birlikdə gözləyirdi. Atası yavaşca anasının başına əlini uzatdı. Şabaldı saçlarını əli ilə geriyə doğru itələdi. Anasının qulaqları yox idi. Heç bir zaman saçını kəsdirmək məcburiyyətinə qalmadığı üçün çox xoşbəxt oldu, deyə pıçıldadı atası. Və heç kim onun daha az gözəl olduğunu düşünmədi, deyilmi? Gerçək gözəllik üzə